Salam dostlar, hər vaxtınız xeyir olsun. Biz təbiətin dadında bu səfər elə bir muazzam bir yerdə olmuşuq. İnan ki, kameralara inanı sığdırmaq belə olmaq və əlbəttə ki, gözəl yeməyimiz də hazırlanır. Bax belə. Deməli, bu isti sudur, kaynar su çıxır burada və ortalama çıxdığı vaxt 85 dərəcədən yuxarı temperaturdur. Yerin hər halda bir deyilənlərə görə 1200 metrdən çox dərinliyindən çıxır. Çox gözəl bir məkandır, çox gözəl bir yerdir. İnşallah gələn həftə görüşərik. Sizlər üçün doğrudan da bu gözəl məkanları, bu gözəl yerləri ekran qarşısına gətirməyə çalışırıq. Ümid edirəm ki, siz də zövqlə bunu izləyirsiniz. Həftənin şənbə günü 21:00-da başlayır və belə deyək, bazar günü isə 12:00-da təbiətin dadı başlayır. Ondan sonra səyahətin dadı başlayır. İndi sən sağollaşıram, özümüzdən müğayət edin.